Saatine işaremiz olsun söhbət eləyə o haqda. Hazreti Zeynep sallallahu aleyhi ve vilayete bağlılığını dedik. Ona da bağlı olan məsələdir. Həmin bu xüsusiyyət. Hazreti Zeynep Kərbəlada ya Kərbəladan Şama qədər olan yolda iki dəfə həssas məqamlarda İmam Səccad Aleyhisselamı öz canı ilə müdafiə elədi. Biz bilir, İmam Səccad Aleyhisselam İmam Hüseynin əmri ilə döyüşə getmədi. Hətta İmam Hüseyin Aleyhisselam axır anlarındakı Həlmin Nasirin mənə kömək eləyən varımı deyə səslənəndə Həzrəti Səccad Aleyhisselam əsasına söykənib İmam Hüseyinin görüşünə, köməyinə getmək istədi. Yolda Həzrəti Zeynəb sallallahu əleyhə çatdı ona, İmam Hüseynin əmri ilə onu xeymələrə qaytardı ki, imamət davam eləsin İmam Hüseyin Aleyhisselamın məsləhəti ilə. Allahın məsləhəti ilə, bəli. İmam Hüseyin Aleyhisselamın şəhadətindən sonraki xeymələrə hücum olundu. O hücumlarda Həzrəti Səccad Aleyhisselamı şəhid eləmək istəyirdilər ki, Həzrəti Zeynəbin müqavimət və müdafiəsi ilə rastlaşdılar. Bir də İbn Ziyadın məclisində İbn Ziyad Həzrəti Zeynəbin və İmam Səccad Aleyhisselamın vasitəsilə xar olandan sonra Həzrəti Səccadı öldürmək istəyirdi, şəhid eləmək istəyirdi ki, Həzrəti Zeynəb ona tarixi cümləsini dedi. Dedi, sən bu mənim qardaşımın övladını tək öldürə bilməyəcəksən. Onu öldürmək istəyirsənsə əvvəl məni öldür, sonra bəli yolun sən açıqdır. İbn Ziyad təəccüb elədi. Bu xanım kimdir ki, bunun bu həddə şücaəti var? Qardaşı oğlunu ölümdən qurtarmaq üçün öz canını neynir? Fəda edir. Bəli, vilayətdə bağlılıq bu həddə mühümdür ki, insan öz canının ixtiyarında olan hər şeyi Allah höccətinin yolunda, Allahın dini yolunda fəda verir. Həzrəti Zeynəbin verməyə canı qalmışdı, onu da hazır idi və sübut elədi ki, Allahın dini yolunda, imamların yolunda verməyə hazırdır. Biz bilirik, tarixdə çox insanın büdrəməyinin səbəbi qorxu idi. Qorxu olub. Peyğəmbərlərin ətrafında, peyğəmbərlərin ictimai cəhətdən, zahiri baxımından qalib ola bilməməyindən ya zahiri hədəflərinə çata bilməməklərinin mühüm səbəbi bu idi ki, ətrafında şücaətli insanlar az idi. Az olmasın. Düşmənin metodlarından biri daim haqq cəbhəsini qorxutmaq olub. Təhdidlər, terrorlar bu yollarla. İmam Hüseyin Aleyhisselamın ətrafında olanlar ki, Aşura şəhidləri o qorxunu özləri üçün həll eləmişdilər. O qorxu onlar üçün aradan gedmişdi. İmamın səhabələrindən biri Züheyrə nisbət verilir bu söz. Aşura gecəsidir ki, ya Hüseyin, məni əgər sənin yolunda öldürsələr, dirilsələr, yandırsalar, doğrasalar, yenidən bu iş neçə dəfə təkrar edilsa, mən üçün fərq eləmir. Mən yenə də səndən əl çəkməyəcəm. Bu, ruhun böyüklüyündən və şücaətdən xəbər verir. Həzrəti Zeynəb sallallahu əleyhə ki, o çətinliklərlə yanaşı, əsirliklə, o psixoloji, mənəvi təzyiqlərlə, yorğunluqla, aclıqla, susuzluqla, müsibətin çətinliyi. Aşura ziyarətnaməsində var ki, İmam Hüseyin Aleyhisselamın müsibəti əzəmül müsibəti, müsibətlərin ən çətinidir, ən böyüyüdür. Həzrəti Zeynəb bu çətin müsibətin birbaşa şahidi idi. Amma o ilə yanaşı nə edir? İbn Ziyad kimi məlunun müqabilində dayanır, Aşuranı təhrifdən qoruyur onun məclisində. Yezidin məclisində həm Həzrəti Zeynəbin xütbəsi, həm Həzrəti Zeynəbin Yezidə buyurduğu aşağılayacağı sözlər. Və insan ətrafında onu müdafiə edənlər olar. Deyir ki, bu şücaət təbiidir. Yanında 10 nəfər, 50 nəfər, 100 nəfər qoruyanı var. İnsan əsirlikdə, əsir olaraq, ac halında, susuz halında müsibət görmüş və bilir ki, onu müdafiə edən yoxdur, zalimin qabağında dayanıb haqqı deyə ona, zalim necə zalim, Yezid kimi birinin qabağında ki, heç nədən çəkinmir. Yezidin əli, Əli Əsqər ağanın 6 aylıq mübarək qanına bulaşmışdı. Bunlar bu qədər cəllad idilər, bunlar bu qədər rəhəmsiz idilər. Həzrəti Zeynəbi rahat şəkildə öldürə bilərdilər, heç bir qorxuları yox idi, onlara heç bir təzyiq yox idi. Həzrəti Zeynəbin şücaətinə bu bəs eləyər. Bəli, çox çox.